Yaradanla yaradanın daha bir imtihanına şahidlik etdik. Bugün ölkəmizdə müqəddəs Ramazan bayramı qeyd olunur. Səhər saatlarından etibarən insanlar məscidlərə üz tutaraq bayram namazı qıldılar və bir-birlərini bu gözəl bayram münasibəti ilə təbrik elədilər. Bu dəfəki Ramazan bayramının daha bir özəlliyi isə ondan ibarətdir ki, Azərbaycanın bütün suveren ərazilərində bu bayram qeyd edilir. Müqəddəs Ramazan bayramı günündə Ulu Öndərin adını daşıyan məsciddə bayram namazı qılındı. Şəhidlər məscidində də bayram namazı qılındı. Bir ay nəfslə mübarizənin simvolu olan orucluğun son günü Ramazan bayramıdır bugün. Bugün paytaxtın və eyni zamanda Azərbaycanın hər yerində bütün ölkə ərazisində bayram namazı qılındı. Sabah erkən saatdə qalxdıq, gəldik Bakıda bayram namazımızı qıldıq. Yəni bu sevinci yaşamaq bizim üçün çox böyük bir duyğu. Yəni Azərbaycanda da olsak, yəni kəndimizi heç bir şəkildə bir başqa bir ölkədə, yabancı bir ölkədə hiss etmiyoruz yəni. Lənkəranda da bayram namazı qılındı. Sakinlər səhər saatlarından şəhərin Böyük Bazar məscidinə gələrək ibadətlərini yerinə yetirdilər. Həmd olsun Allaha ki, bu illəri ən önəmlisi odur ki, torpaqlarımız, artıq ərazi bütövlüyümüz, suverenliyimiz təmin olunmuşdur. Allah təbarək və təala bizlərə nəsib elədi ki, böyük qayıdış, Ali Baş Komandanımızın və güclü ordumuzun sayəsində artıq torpaqlarımız azad olunub işğaldan. Həmd olsun Allah ki, bu günləri bizlərə nəsib oldu. Cəmiyyətimizə mehribanlıq, əminamanlıq, xoşbəxtlik olsun. Gələn günlərimiz xeyirli olsun. Allah dualarımızı qəbul eləsin. Gəncədə də bayram namazı qılındı, dualar oxundu. Biz dualarımızda şəhidlərimizi andıq, biz vətənimizi, torpağımızı andıq. Allah dövlətimizi, millətimizi hifz etsin, Allah bayrağımızı uca eləsin, Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin. Mən şadam ki, bu günlərim Azərbaycanın işğaldan azad olunmuş ərazilərində də məscidlərində namazlar qılındı, dualar edildi. Bu gün Gəncə İmamzadəsində biz Ramazan bayramının namazını qıldıq, dualarımızı elədik. Allahımıza çox şükürlər olsun ki, ərazi bütövlüyümüz bərpa olunubdur. Şəhidlərimiz üçün, millətimiz üçün, millətimizin firavanlığı üçün bol-bol dualar elədik. Allah xalqımıza, millətimizə gözəl müqəddəs Ramazan bayramını mübarək eləsin inşallah. Ramazan bayramını qeyd edən Naxçıvanlılar da bayram namazı üçün məscidlərə üz tutdular bu səhər. Quba sakinləri də bugün məscidlərə gələrək bayram namazı qıldılar. Ümummilli lider Heydər Əliyevin arzularının Çin olduğu şəhərdə, azadlığımızın, zəfərimizin təntənəsi Şuşada da bayram namazı qılındı. Xalqımız, dövlətimiz üçün dualar edildi. Bugünkü bayram namazı Azərbaycanın suverenliyini tam təmin etdiyi dövrün ilk bayram namazı oldu. Bugünkü dualar isə işğaldan azad olunmuş ərazilərimizin bərpası, qurulması üçündür. Şükür Allahım bugün, Allah şəhidlərimizə rəhmət eləsin, Allah Ali Baş Komandanımızı qorusun, Allah xalqımızı, millətimizi qorusun. Bugün buraya gəldik, həm burada bayram namazı qılmağa, ilk dəfə gəlirəm mən Şuşaya. Gözəl, çox gözəl bir şəhər imiş, həm də camimiz, məscidimiz də gözəldir, yəni çox sevinc, köhrəlirik yəni. Allah yenə şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, prezidentimiz də sağ olsun. Bugünkü gündə doğma şəhərdə bayram namazı qılmaqdan artıq yüksək bir şey yoxdur. Yəni bu, hamının bayramını təbrik edirəm.
Bayram namazlarında ölkəmizin ərazi bütövlüyü və suverenliyi uğrunda mübarizədə canlarından keçmiş vətən övladları da hörmətlə yad edildi. Ruhlarına dualar oxundu. Günay Sevinç, Röya Qarabağlı, Az TV xəbər.